Necə səndə alınır? Məsələn, bu kickboksu da bir yerdə eləsən. Yox, məndə əsas, yəni sırf məşqlər, hamısı belə deyim də, boks üzərindən gedir. Məşqlərimizdə milli komandanın heyətinə gedir. Amma kickboksdan döyüşəndə də elə ən çox əllərdən istifadə edirəm. Ayaqlardan yəni çox istifadə eləmirəm. Onun sayəsində durum belə deyir. Bəs onu demirlər ki, aktivlik söhbəti ki, ayağına işləmirsən. Aktivlik saxlamaq üçün bizdə say var da, məsəl üçün ayaq sayları var ki, hər raundda neçə dənə ayaq atmalısan. Sən o sayı sınırı desən ki, 5-5 Onların müəllimlər qıraqdan mənə deyir, onlar kompüterdə görsənir hər atılan ayaqlar. Onlar deyirlər, məsəl üçün əysiyim nə qədərsə, azdırsa, onları tamamlayıram, ona görə nə xəbərdarlıq almıram, nə də ki, mənfi xal. Onda bir dənə gözlə, sən ağıllısan da onda, qulaq, nə mənada ki. Amma əllərdə işləyir. Hə, onda bütün boksörlər çıxsınlar, kickboksda çıxsınlar, iştirak etsinlər. etsinlər. Təbii qəbul eləmək söhbəti də var da orada. İndi mən ona görə danışıram sən ki, yəni belə rahatdırsa, o birilər niyə məsələn Fuad kickboksa çıxmır? Mən birincidən başlamışam.